Selam dostlar. Gördüğünüz bu yer, bu arazi, bu cennet mekan, ilk insan yaşayış meskeni olan Ulu Gedəbəyin bir köşəsidir. Şınıq bölgəsidir buralar. Ve gördüğünüz bu arazi de Baydabulaq deyilən bir cennet mekan, bir yerdir. Buraya insanlar gelir istirahat için. Rahat edirlər, xoş günlər keçirdilər. Arendi yerin yoxdur. Əlbəttə. Rəhmətlik İlyas Tavtuq ax yerində deyirdi ki, çox sağ olun. Ax yerində deyirdi ki, bu yerlərdə yüzdə nədir? Bəli, doğrudan da insana ruh verir. Yaradıcılıq ruhu, yaşamaq ruhu verir. Gənclik həvəs yaradır insanda bu yerlər. Həmin bu ərazi Baydabulaqdır. Buyurun, gəlin, incəlin.